Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizin minnettarım bizi izlediğiniz için. 26 noyabr 2022 yıl tarihte Bakı şehri Xəzər rayonu Şağan qəsəbəsində yerleşen Gənclər ve İdman Nazirliyinin nəzdində olan Şağan Olimpiya Kompleksi MMC'nin inzibati binasının bir nömrəli zalında keçirilən yarış zamanı 2002-ci il təvəllüdlü Sumqayıt şəhərində anadan olmuş Səfifxanov Ruslan Elçin oğlu, 2006-cı il təvəllüdlü Rüstəmov Turan Zəkə oğlunu bıçaqla xəsarət yetirərək qəsdən həyatdan məhrum edib. Baku Veys xəbər verir ki, bu sözləri ictimai televiziyada yayımlanan Sabaha Saxlamayaq verilişində qonaq olan prokurorluqda İstintaqa Nəzarət İdarəsinin prokuroru Kənan Babazadə bildirib. O əlavə edib ki, ilkin istintaq zamanı hadisənin şəxsi münasibətlər zəminində baş verməsi müəyyən olunub və şübhəli şəxs qismində tutulan Səfxanov Ruslan ifadəsində qeyd edilən əməli törətdiyi etiraf edib. 28 noyabr tarixində Xəzər rayon məhkəməsində Səfxanov Ruslan barəsində 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilib.